Cinsiyyət testindən keçə bilməyən əlcəzərli transgender İman Xəlifi qadınlar yarışına buraxılıb. Parisdə keçirilən Olimpiya oyunlarının 8-də 1 finalında o, İtaliyalı Angelo Carini ilə qarşılaşıb. İtaliyalı idmançı 46 saniyədən sonra döyüşü ədalətsiz adlandıraraq imtina edib və deyib ki, aldığı zərbələr qadın gücündən çox üstündür. Əlcəzər Olimpiya Komitəsi isə transseksual nümayəndəsi İman Xəlifin müdafiəsi üçün Beynəlxalq Olimpiya Komitəsinə rəsmi şikayət edib. Nəticədə Carini transgender idmançıdan üzr istəyib. Beynəlxalq Boks Assosiasiyası isə öz növbəsində Beynəlxalq Olimpiya Komitəsinin bu cür ədalətsiz oyunlara şərait yaratdığı üçün qurumu şiddətlə qınayıb və İtaliyalı qadın iştirakçıya qaliblərin aldığı məbləğdə kompensasiya ödəməyə hazır olduğunu elan edib. İtaliyanın baş naziri Giorgio Meloni kişi xüsusiyyətlərinə malik idmançıların qadın yarışlarına buraxılmamasını çağırıb. Serbiya prezidenti Aleksandr Vučić mübarizə haqqında dünya dəli olub deyə şərh edib və kişilər gəlir qadınları döyür medal alır cümləsi ilə fikrini izah edib. Xatırladaq ki, Olimpiya oyunları iyulun 26-sından avqustun 11-nədək Parisdə keçiriləcək.